Herkese salam, Triginta Septem kanalına bakırsınız. Ben sadece Septem ve Kral Games'in sponsorluğuyla Black Myth Wukong oyununa devam edirik. Bəli, hatırladım ki Kral Games online oyunlar mağazası da hansı ki PlayStation için oyunlar satır ve çok sərfəli, çok münasib qiymətə ve esas da zamanetli. Proses çok asandır, müraciət edirsiniz, istediğiniz oyunları ya offline ya online alırsınız ve kayıp tutursunuz. Gördünüz məsəlçün, mən necə kayıp tuturam indi, bax elə. Getdiyə, keçən bölüm deməli biz burada təsbihli bəbişi öldürdük, hani görüm dirilməyib ki orada. Təsbihli bəbişi öldürdük, ama onun ruhunu ala bilmədik, çünki biz qabaqda bir dənə bir şey var, onu açmalıyıq ondan sonra. Qabaqda biz kimlənsə görüşməliyik. Görürsünüz, bəbişin ruhu da yox oldu. Biz ondan sonra get... Ne de orada? Hə, heç nə. Biz oradan sonra qabağa getdik. Qabağa getməli deyildik də. Deyəsən buralara harasa getməliydik. Deyəsən. Çünki... Bu kimdir? Salam mələküm. Hoppa, mən elədim onu. Da gözləyin. Buradan hansı tərəfə getməliyəm bilmirəm tam. Əslində mənə o məni kişi o milçəyi ona görə çevirdi ki mən buralara baxım. Mən də lom kimi getdim. İlk işim o canavarın yanına düşmək oldu da yani. Sındıra bax vurdu. Bir dənə iki dənə qoydu. Sadəcə olaraq mən bilmirəm tam hansı tərəfə getməliyəm. Bir şey de yoktu. Deyir küləyin arxasıca get şeyə. Aha oradaki xiyarı dəymirik. Bax xiyarı mı döyməyə getməliyimiz başa düşmürəm. Ox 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 nağaracam mən səni. Mən nağaracam səni. Gözlə bəlkə burada nəsə düzəldə bilərəm. Oy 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 hiss edirəm ki bu bizi pisiz nağaracaq. Gəl bura. Çubuş. Kıs kıs kıs. Kıs kıs yox çubuş. Qoca kişi deyə bu. Canım da getdi. Gəl bura görmə. Gəl bura çubuş. Çubuş gəl bura. Ayda bu yad şeydi, yadıma düşdü bundan da lava kimi. Cındıra bax. Cındıra bax. Oy bile. Yox. Yaxın durma. Yaxın durma. Ayit. Get buradan. Bax, bax sən meymunun götündən niyə qoyursan ki ondan? Digit, digit! Oha, oha! Yox, yox, yox! Qıra buradan! Cındır! Buna bax, buna. Vertolyot sənə sən! Canım kalmadı, ay cındır it. Kalmadı canım. Oha! Oha! Ve öldüm. Canım kalmadı diye öldüm. Alovdan koruyan nəsə lazım diye uğraşdı. Yoxdur məndə işin. Alovdan koruyan. İndi hər dəfə bu itlə dalaşmaq üçün mən o boyda yolu getməliyəm. Bax, o uğraşdıqdır, bax. Bu uğraşdıqdır. Əslində it elə də şey deyil, güclü rəqib deyil. Vaxtı-vaxtında qaçsan, tutuzdura bilsən momentləri. Gözə görə bəlkə burdan isə düzəldə bilərəm özümü içməyə, yeməyə. Bir gözə görüm.
yeməyə, içməyə, dincəlmək. Yox, dincəlmək yox. Dincəlmək onsuz da dincəldi, yox. Bir dəfə dincələyə işinə. İndiyənə kimi dincəlməmiş. Aha, burada işini düzəldə bilmirik. Yəni, paltar düzəldə bilirik. O da ki, yəni, ehtiyac yoxdur, yox. Bizim öz paltarımız daha yaxşı deyil. Bizim öz paltarımız nədir? Bir dənə gözlə görüm. Bizim öz paltarımız nədir? Nə verir bizə yadından çıxıb? Aa, pul. Da, gözlə, gözlə, gözlə. Mən səhv elədim. Mən... Bu verilən paltar zordur, amma... kifayət qədər zor deyil. Məsəlçün, görürsünüz, bu artırır... şey, müqaviməti, belə deyək, qorumanı. Hə, geyin. Sonra... Gözlə görəm, başqa var. Yaxşı, gedək bunu götür. Geyin. Fikir verirsiniz, qorumanı artırır. Bu, mən bunu eləməliydim əvvəldən. Mən həmən paltarın verdiyi buff-a güvənib... Çox zor. Olan qalan bütün pulum getdi. Bilə, magazin. Ayda... Bu yaxşı bir şeydir. 180. Bu nə qarır? Yandırmağı... bu yaxşı söhbətdir. Gəlin 2 dənə bundan, 3 dənə bundan alaq. 2 dənə də bundan alaq. Deməli, biri... biri bilsiz nədir? Biri... Aha. Biri deməli zərbələrdən qoruyan bir şeydir. Biri də yanğından qoruyan bir şeydir. Bu belə. Bəli, bəli, mən geri qayıtdım. Deyir, o geri qayıtdı. Bu da belə. Getdik, sonra buradan nətər qaydırdıq. Eləmək istəyirəm ki, az rəqiblə döyüşüm. Çox vaxt itirməyim burada. Bu nə qarır belə dırt eləyir? Nəsə, orada o xiyar mən gördü. Hoppa, bir dənə də iskraq, qəşək. Onda kakras rəqibin yanına getməzdən əvvə bir dənə də iskralıyaq özümüzü. Burası iskra ilə nəyi artıraq? Bunu eləmişik. Bunu artırmaq üçün də bunu eləmək lazımdır. Bu nədir? Bu nədir? Bu nədir? Aha! Bu heç, bu var bizdə. Bu nədir? Bu da yaxşı bir şeydir. Konsentrasiyanı artırır. Bizə lazım ki, konsentrasiya vaxtında da olsun. Tak, getdik. Çubuş! Aha! Vay, cündura bax! Yandırmadı. Gədə! Soğuk çıva, mənə burada. Yox! Oha! Oha! Oha dedim sənə! Gəl bura! Oha, gəldi. Aha! Elə bilsən bilmirəm, hə? Susmuşam, dinmirəm, elə bilsən bilmirəm, hə? Bax, ay, bu yaxşı olmadı, bax. Bu yaxşı olmadı, bax. Əsas burada... Bu arada əsas...
Yok! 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 Sus! Çubuş eleme! Çubuş eleme! Çubuş eleme! Yok! Sen it balası it! Tələsdim suallar, tələsdim. Çox yaxın idim, çox yaxın idim. Gördünüz, qıldı öldü mü? İt balası it. Amma qəbul eləyin də, yaxşı gedirdim. Eh, gedək də, gedək. Gedək buradakı çubuşlar döyək yenə. Bir dənə minus oldu ki, bir dənə minus oldu ki. İstifadə elədiyim əşyalar da itir. O yağlı minusdur, yəni sizə deyim. Mənə görə. Bu da belə. Ay, yaxşı olmadı bax, sən Sən düz eləmirsən, çubuş. Sən düz eləmirsən. Oo! Sən... Yenə, bay, yenə düz eləmirsən. Yaxşı eləmirsən, bay, yaxşı eləmirsən. Heç sözlə. Olmadı bax. Olmadı bax. Nə fırlanırsa bambılı kimi. Gəl bura görmə. Hoppa. Bu nə idi? Sən belə şey də eləyə bilirsən ha? Oy, oy, oy. Bax cındırıq eləyirsən bax yenə. Digit. Digit, blyad. İt qurusu. Sən sahib demişdi sən barədə. Seçilmiş. Buna da silahını götürə bilərəm. Qəşəng. Ver görmə onun silahını mənə. Eşə qulağına soxdu onu. Qırmızı nə alov? Hoppa. Hoppa. Mən nə götürdüm indi? Çevrilmə. Silah və digər varlıqlar, yağqaylar özlərində özlərinin nə bilim nəyini saxlayır. Nə isə bunu olanda zor şey olur. Uyda. Canavara dönüşə bilirəm indi. Uyda, həmən canavara dönüşə bilirəm indi. Götür görüm bu nədir? Ha, pul. Orada nəsə var. Burada nəsə var. Wow, deyən ala, mən keçən bölüm bunu öldürmədim ki. Yəqin ki, gedib o yumru bəbişi öldürməliyəm ondan sonra. Yumru bəbişi də öldürdüm, getdim o birisi sahəyə. Sən demə gizlin location imiş ora, yəni gizlin yer imiş. Heç ora getməyə ehtiyac da yox imiş o bəbişi öldürməyə. Mənə əsas bura lazım imiş. Aha. Və?
You just had to make some noise, did you? Now everyone knows you're here. Ha, dere böyle geçsen olmaz da. İndi ham bilir ki sen buradasın. Ne harim indi? Ve sonra. Sonrası bəs. Yox, indi onu elədim. Şo, bunu ayırmalıydım mən. Eləməməliydim. Buradan ara gedim, yaxşı. Buradan ara gedim mən. Demək ki, bura. Oraya axı getməyə yer yoxdur. Ay, gözə görüm. Heç bu... Yaxşı. Heç bunu istifadə elə... A, yox, əşyalar... A, əşyanı istifadə eləmək yaxın. Ay, şey başa düşdüm. Əşyalar sıfırlanmırmış. Deməli, mən keçən dəfə nəsə özümdən bir qələt elədim. Nə elədim, bilmədim heç. Buradan sonra hara gedim bəs, yaxşı. Ha, burada yaxşı bir şey var. Lotus götürdüm, ayala. Bu daha bicdi mənə elə gəldi ki. Bu da belə. Gözləmən hara gedirdim, hara getməliyəm. Bura getməliyəm, yəqin ki. Yəqin bura getməliyəm, Heç o iti öldürmək də... Oy bilə, buralar nədir? Heç o deyəsən o iti öldürmək də məcburi deyildi. Burası yaxşı ki öldürdüm, mənə təzə şey verdi. Hələ ki istifadə eləm... Oy bilə, bu nədir? Qarğadır bu. Oho, itə dönüşdüm, baxın. İtə döndüm zat. Canım da çoxdur ya məndəkindən. Nə zordur, zərbə bu. Oy belə. O nə idi? Nəysə o canavar əslində vacib deyilmiş. Mən də prosta bastım öldürdüm yazığı. Yazıq durmuş da qoza kişi. Gəldim ilişdim öldürdüm. Bu xiyarı burada öldürdüm. Bu xiyarı öldürmək mənə nə verdi heç fikir vermədim. Getdi, davam eləyək görək. Sol sağ. Qazansa var orada. Nə qazansadı bu belə? Nə var burada? Oya! Sən nəsən? Oya! Ula! Nə pis şey də bu? Bu nə idi, Bir zərbə canımın yarısını aparır, deyə uğraş. Mən gəldiyim yerə qayıtdım. Ay belə, yox, toxunmayacam, heç çiçəyəcədə lazım deyil, naxı. Deyəni, mən hara getməliyəm, mən buranı açmışam bu sandığı. Bəs burdan hara? Bu nədir? Elə bildim, o da çiçəkdir. Deyə, mən yolumu azdım. Mən yolumu azdım. İncə nəz burdan gəldim, o yekən öldürdük. Burdan başqa yol yoxdur da, onsuz da onu öldürdüm, gəldim, belə kuru qurdum buraları. Buraları kuru qurdum, gəldim bura. Bura yuxarı. Buradan belə.
Və sonra gözdə görüm orada altar var. Altara deyim. Altar dediyim bu. Ha bu. Buradan başlamışıq da onsuz elə. Tak, burada nəsə düzəldə bilərəm? Yeni yox. Yeni bir şey düzəldə bilmirəm. Yaxşı, gəlin təzədən keçməyə çalışaq. Deməli, buradan biz gəldik. Burada 2 dənə oğraşı öldürdük. Buradan belə getdik. Burada o yekəni öldürdük. Yekəni öldürməyə mənası yox idi. Çünki yekəni indi onsuz da ruhunu götürə bilmirdi. Ruhu da itdi. Bunu başa düşdüm. Buradan sonra biz getməliydik o cındırın yanına. Qoca kaftarın yanına, itin yanına. Onu da öldürdük. Bunu buradakı amıqları da öldürə yaxşı. Əlimin altında düşdülər. Bunlar da belə getdi yaxşı. Bu göbələyi də götürək. Gözlə, buradan belə gedə bilmirik. Mən yolumu azdım uşaqlar. Körpünün bu tərəfinə getmək. Hə, incə necə gəldiyimiz yer idi də. Mən körpünün o yanına yox, bu yanına gedirik təzdən yenə. Başa düşmədim. Gəldi, bunu dang elədiyib. Sio, hamı bildi ki, biz buradayıq. Sonra buradan hara getməliyəm? Yarım saatdə eyni yerdə fırlanıram. Nəysə, uşaqlar, biz sizinlə qarək. Qərara gəldim ki, başqa bir şey tapa bilmirəm. Böyük ihtimal elə bura yox. Getməliyik bu şeyin yanına. Bura. İtin yanına. İt yox, yekə itin, yekə canavarın yanına. Bayaq, bunu görməmişsiniz videoda. Deməli, mən bura gəldim. Burada gördüm, yekə it var, amma dedim ki, yəqin bura getməli deyilik də, o bir qoca iti öldürməliyik. Dək, gəl, biraz dincələyək. Vur dincəlməyi. Onsuz da o bir tərəfdə hamını öldürmüşəm, o tərəf mənə lazım deyil. Mənə bura lazımdır indi. Nəysə, bu iti öldürməyə çalışaq. Baxın, burada çubuş var. Çubuş oradan yuxarıdan gəldi. Və çubuşun belə bir oğraşdığı var. Ama yolunu ben belə eləyəcəm. Ancaq belə döyəcəm. Bir də belə eləməyi var, bax. Gəl bura. Gəl bura. Gəl buramıq. Gördünüz, oğraş daxsı olsan çox baxıb. İç soku bu. Yekədi oğraş, amma yavaş. Burası da bab elə eləməyi var. Bax, bax, bax. Bax, indi görünə arayacaq. Bax, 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 uğraşa bax. Gəl bura. Gəl bura. Oy, bilə, oh, oh, oh. Gəl bura. Dönüşdən itə. Oy, bilə, nə pis elədin, hə? Gəl bura, gəl. Gəl, gəl, gəl çıbış, gəl. Gəl çıbış, gəl. Nəcə bə, tək-tək vurursan, yoruldun? Yoruldun? Gəl, gəl döşüyüm sənə. Gəl döşüyüm sənə. Hayda, gücüm qutardı, gözlə. Gəl bura, gəl. Gəl çıbış, gəl.
Aha, eğer sen hazır değildim ona. Ölele! Birinci defeden. Ölele! Budur kral, yogayların kralı. Belə kralın sabahı xeyir olsun, gəl. O, maska verdim mənə. You might as well take a good look around. A great pill, the black wing guard gifted you. Aha. Would be a deserving reward for that fight. Aha. Nəysə, mükafat vermədi, amma ruh deyir ki, bu canavarın bir dənə tabletkası var idi, dərmanı var idi. O qraş dələ dedi. Hə, o dərmanı tapsan sənindir, yəni babat layiqli bir şey olar sənin üçün o mükafat. Yəni, biləyim, mən bunu öldürdüm, hələ bunun dərmanını da axtarmalıyam buralarda. Ki, haradadsa. Yaxşı axtaraq, bizdən nə gedir, onu öldürmüşük. Əsas odur ki, çiçəkləri qoparanda o amıqdan çıxmasın bir dənə də. O, yəqin buradadır sənin dərmanın. Aş görüm. Hə, yox. Buradan prosesor qızıl çıxdı. Gözlə, mən paltar verdilər, gözlə. Papaq verdilər mənə. Bu yox. Buna bax. Bu yaxşı söhbətdir. Bu daha yaxşı, bilirsiniz niyə? Sürətdə olan vaxtı şey eləyir, zərbələrin miqdar, gücünü artırır. Hər sürətlənəndə mən zərbənin gücünü artırır. Bu qəşəng görünür, amma o deyil də. Qəşəng görünür, amma o deyil. Bunu mən şeydən öldürdüm, o bəbişkadan çıxartdım. Amma əslində hər bossu öldürdükcə biraz güclənirəm, ləzzət edir. Dark Souls'da belə şey yoxdur, yəni Souls-like oyunlarda deyəsən belə bir şey yox, səhv eləmirəmsə. Bossları öldürdükcə güclənmirsən. Bir dənə Elden Ring'i bilmirəm, deyəsən orada elə bir şey var. Tak, ora çıxa bilmirəm. Bu canavarın tabletkası haradadır? Deyir, ətrafa bax. Ətrafa baxmağına baxdım. Yəqin çərdədir o. Əsas odur ki, götürmədən getməyim. Bu cür mükafat deyilənə görə motion mükafatdır. O, nəsə var orada. Nə var burada? Nədir bu? Nədir bu? O! Buymuş tabletkası. Müqəddəs göy nefrit dərmanı Lotosdan. O, bunu yeyəndə çox babat deyir canını artırır. Çox babat canını artırır budur. Sənin artırdığın canı. Deyir çox babat can artırır. Bu da çox babat can artırmaq. Bir qırıq. Oğraşdıq. Konkret oğraşdıq. Neysə, yaxşı gedək. Düz getmiş ya. Onda deməli onu öldürməliydik. Onda qıraq. Xoşuma gəlmir belə şeylər. Hə. Davay, yandır. Yandır sağlığına, yandır. Hop. Dincəlmək. Dincəlmək. Atsa dincəlmək. O mavi nədir bilmirəm. Bax, o mavini mən bir də internetə gerək baxım. Yadımdan çıxdı. İzah eləyirdi oyun. Mavi nədir. Can var, canın altında mavi o xət var, bir də... Salam ələk bəylər, gəlmişəm sizi kütləvi şəkildə qırğın edeyim. Şöylə bu, heç tərpənmədiniz ə? Nə zəyib şeysiz? Oh, bu nəsə güclü bir şey oxşuyur, gəl bura. Sözümü geri alın, bu da puflodur. Bunu da götür görüm. Bak orada nəsə motion bir şey oxşuyur, nəsə nəhəngdir o. Gedək onu döyək. Amma ondan əvvəl birinci bunu döyək. Sox çivə! Who are you bilə? O, gözəl xalım varmış, 2 dənə iskram var. Gəlin özümüzü inkişaf etdirək. O, çevrilmələr. Dəmə, bu canavarın çevrilməsidir ancaq. Bu nədir? 302 dənə istifadə olunur. Yax, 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 gəl belə eləyək. Zərbə şey budur.
Bu nedir? Ha, bu da yaxşı söhbətdir. Bir dənə bunu götürək. Bu nədir? Nəysə, bu da yaxşı söhbət oxşur. Hələ ki bilmədim nətər istifadə eləmək lazımdır. Öyrənərəm, öyrənərəm. Bir dənə də iskram var. Ha, 3 dənə iskram var. Gözlə. Mən də deyirəm bu niyə hər yer belə. Bu nədir? Bu nədir? Ha, bu zor söhbətdir. Konstrasiya şeyi, xalı. Bu nədir, yaxşı, bu nədir, bu nədir? Bu nədir? Nəysə, bu da yaxşıdır. Zərbələrin gücünü biraz artırır. Nəysə, yoxla gedirik, onsuz da istədiyimiz vaxt sıfırlaya bilərik. Sıfırlayıb başqa şeyə yatıra bilərik. Bu yekə nəhəng, deyəsən bu... Bu burada bunu qoruyurmuş. Bak bu tabutu. Nə var hə bunun içində? Çıxar görüm. Bir anlıq özümü Kratos kimi hiss elədim. Animasiyalar eynidir də yəni. Məncə Kratosdan ilhamlanıblar. Daşın ruhu. Zor. Daşın ruhunu götürdüm. Niyə edirəm mən daşın ruhunu? Oha, qabaqda orada nəsə var. Bo, nədir? Qurbağa. Qılınclı qurbağa, uğraşdı qılınclı qurbağa. Ay bə, partladı o. Qılınclı qurbağa. Nəysə, lazım deyil ondan mənə dalaşmaq. Boş-boşuna. Yalandan vaxtım gedəcək. Görürəm, burada nəsə var? Ooo, gör burada nə var? Az qala qaçırdıb gedirdim buranı. Yaxşı ki, baxıram sağa sola. Götür, görüm nə var burada? Sən, o, qəşək. Qəşək, mənə sok zad verdi. Çoxlu soklar verdi. 3, 4, 1. O, bir, o aşağıdakı nə eləyir bilmirəm, amma moşlu bir şeydir. Gözü görüm, nədir o belə? A, davamiyyəti artırır. Staminanı da belə deyək. Oha! Sox çivəyə yerində dayan. Sən öl qarğadır, buna bax. Nədir, kim durdu şiir deyir? Mən azad elədilər, nəm, nə zırt pırt. Yox, dayan, dincəlməz ad lazım dələrək. Nədir bura? Nədir bura? Yaşıl nədir? Hə, yaşıl xaldır, pul. Gözdə görüm, burdan belə canım dolu. Nu, canım dolu deyil, amma qutum doludur da. Ən azından. Gözdə, orada kimsə mənlə danışırdı. Peki, burada nəsə var? Peki, daşda nəsə var? Qəribədir, hər yer belə yekə-yekə heykəllərdir. Bilinmir nə heykəldir. Nəsə ki, gedək görək yaxşı. Görək burada nə var? Oha! Bu nədir? Sən öl ilandır. Sən ardan çıxdın, sən kim doğdur? Oy bilə, ilanlardır, uğraşdı ilanlardır. Salam mələkü. Salam axsaqqal, sən kimsin belə? Adam. İnsandır, sən öl. Have you seen those nameless souls adrift on your path? Atsız ruhları görmüsən yolda? Nəsə şeir danışır, tərcümə eləyəməyəcəm. Heyv ki, sənin qutun faydalı deyil. Amma mənki mənə sözümə baxır. Nəs, deyir, sən bankan balacaq deyir.
I know a way to guide the souls. Mend their paths. Gəl nəysə deyir, sənə bir alət öyrədim. Ruhları düzgün istiqamətləndirməyin yolu. Ver görüm putulkanı. Zor da putulkan. Kral Games hədiyyə edib. Aha. Ha, indi yaxşıdır. This god. Though humble, may save the lost. Nəysə, mənim putulkam kimi deyil bu putulka, amma bu da səndəki dəcə lazım olacaq. Səndəki də bir işə yarayacaq. Hə, nə qardın, nə pox yedin? Müqəddəs olunmuş putulka. Aha. O. Hə. Danış görüm. Sənə hədəfin var, amma yolun yoxdur. Yaxşı! Yaxşı! Hədəf var, yol yoxmuş. Yox, birə. Açıq dünya oyunu olsaydı, sən deyəndi. Gözləyirəm buralarda. O, bax. Bunu mən oxumuşdum. Görürsünüz, bu xiyarı öldürmüşəm. Bax, görürsünüz, bunun ruhu məndədir. Mən bunu basa saxladım, ruhu qaytardım. Burada nədir? Ruhları gücləndirmə. Nə eləyə bilərəm burada? Hə, bunu istifadə eləyə bilərəm. Həm istifadə eləyək də görək nə olar. Hə, indi tema nədir? Bax, bunu belə eləyirsən. Görsən, ruhlar arasında bu amıqdır. Bu nədir bilmirəm, hələ ki bunu açmamışıq. Zato bu var, görsünüz. Çiş qalası nədir? Mən hardan bilim çiş qalası nədir? Çiş qalası yəqin ki, aşağıdakı mavidir. Ya, yox. Fikir verin, başa... A, yoxsa onun özünün çiş qalası var. Başa düşə bilmirəm. Bilsiniz, mikrofon bəzi şeyləri örtür mən oynayanda. Buradakı ilanlar güclüdür amma öz aramız deyimsə. Ala bir dənə sağ, canın yarısı keçsin sənin, alın. Zəhərlədin sən məni. O da, orada kimsə durubdu, onunla da dalaşacaq deyəsən. Götür görün, bu nədir? Trufeldir o, yox, trufel deyil. Salam öləkü. Skeletlərdir bu. Ay, ölü ilanlar, ay, ölü ilanlar, ay, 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 gözdə görüm. Nə az, nə çox, 3 sənə. Siz niyə dirildiniz, hə? Yatmışdınız, hə, yerində. Siz niyə dirildiniz, hə? Nəsə, gedəndə dincəlmək lazımdır yol üstü. Ya qaydım, təzdən dincəliyim. Bunlar mən deməli içindən xal çıxır. Bax, ona görə bunları qırmaq lazımdır. Və hiss eləyirəm, God of War-dan ilhamlanıblar bir çox şeyi. Animasiyalarda məsəl üçün, ya nə biləm, ya hamısı bütün oyunlar üzrə bir-birindən götürür bunu. Düz gedirəm, düz gedirəm, hə. Bu nədir belə? Hoppa, 540. Aa, biz bunlardan dəfələrlə görmüşük, amma heç birini götürə bilmirdik. Əl atan kimi qaçırdılar. Fikir verdiyiz, indi putulka ilə belə ölüb, belə də getdi. Yaxşı söhbətdir. Çox yaxşı söhbətdir. O nə də? Ölü ilan görürəm. Diri ilan görürəm. Deyir, ilanı görənə nəhlət, görüb öldürməyənə nəhlət, öldürüb basırmayanə nəhlət. Görsünüz, öldürüb basırmayıblar, qırılırlar. Oy bilər, nə hardın, hə? Bu belə. Sırayla, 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 məllim, sırayla. Deyəm, burada mən bunlarla çox dalaşacam. Mən optimal özümə yol seçmək istəyirəm. Diril görüm. Olsa gördüm sümüklərin tərpənidir. Azından iskıra qazanıram da, gözlə.
Yaxşı, bu iskranı nəyə xərcləyək? Bu nədir? Mistisizm. Hə, bunu onsuz da şey eləmişdik. Bu nədir? Bu nədir? Bu da yaxşı söhbətdir, amma sizə bunu mən çətin izah edəyəm, bu nə deməkdir? Nəysə, xərclədi ona. Dur, tez ol. Davay, durun, dur, dalaşmaq istəyirəm, dur. Sən də, davay, sən də, davay. Davay sən də, davay sən də, orada dirisi də gəzir. Davay dur. Amma qəşək görünür, adi deyim sizə. Rəqiblər həqiqətən çox maraqlıdır burada, rəngarəngdir. Abi, bu belə şey eləmiyə də bir dənə. Bu ilanlar adamı zəhərləyə bilir burada. Gördünüz, məni zəhərləyib deyə canım az-az gedir. Neyse, mənə altar lazımdır. Altarda bir də... Oy, sənin, ay blə! Qoy sən canımın belə döyür. Çox uğraş şeydi. Uğraş da day qorxuram. Day üçə heç nə əl atmayım da mən yerdən bitən. Konkret oyun. Maraqlı da oyun. Maraqlı da. Ləzzət edir. Belə sürprizlər verir adam arada. Dirilə, sən də diril. Davay. Burası buradan ara getməliyəm. Düzmü gedirəm. Silahları yoxdur, fikir verirsiniz. Ölüblər amma silahları yanlarında deyil. Silahlarını lootlayıblar bunların. Bak, ora deyil, ora tupikdir. Burada da yoxdur. Deməli onda sola. Buralarda nəsə var. Diril. Oha! Bunun arxadakını görməmişdim, bax. Və ölüblər deyə zəhərləri də yoxdur. Fikir verin, oyun bu detalları hamısını nəzərə alıb. Məlum məsələ yəni. Oy bilə, demək ki, kimlə dəsə dalaşacam burada. Nə olar, demək ki, kimlə dəsə dalaşacam. Qoy özümü təqdim eləyim, mənim adım Guanmodur. Mənim ölümüm sənin əlindən düşsə, mənim sahibimə bu məlumatı çatdır. Ölümlər ölümsüzlüyü axtarırlar. Ay belə. Guanmo nə də? Çox çivə. Bu da belə. Burası alınmadı. Sən cındırlıq edirsən, bax. Olmadı axı bu. Bu mənim canımdan bunun canı ayrıdır bu arada. Ona görə rahat canımı aparıram belə. Gördünüz? Oy bilə. Nəysə, bu öldürəcək məni bu dəfə. Bu məni öldürəcək çünki yoxumdur da, yəni can.
Gördünüz. Can ama yarıya kadar apardım da, yarı canlığında. Yani eleyebildim de azından. Ayda burası ilanlı yolu tezden kesmek var. Bile. Ayda. Özü gör ne boyda yoldu. Mene gel ki oralarda daha yakında ardasa nesi olmalı de. Esas bu ilanların zərbəsinə düşməyəsən. Bu zərbəyə. Onda babat san gedir. Aha. Gəlin görüm. Davay davay durun. Bəlkə burada mən hardasa qaçırtdım altarı zadı. Bu boyda yol olmaz da, yəni uzaq. Çok uzak yol oldu. Neyse, ben öyle gel ki aradasa kaçırdım. Baxarıq yolda. Bu belə. Da, bu boyda yol keçmək var. Qaçmaq olmur. Amma azından mənə elə gəlir ki azaltmaq olur. Ya bunları birinci öldürək. Belə. Buradan da biz getdik bu xiyarın yanına. No, bu xiyarı bir dəfə az qala öldürək. Neyse, cındırdı bu. Gördünüz, bəbiş bizə faydalı oldu. Bax, cındıra bax. Hoppa. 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 Gördünüz canavar bize ne faydalı oldu. Can doldur, doldur memun. Cındırsan baksan. Baba bu ne ağarmaqdır? Baba bu ne ağarmaqdır? Baba bu ne ağarmaqdır? Ayda xərçlədim. Və öl. Sox və öl. Mazqımı eləmə mən burada. Sən də həmçinin. Nədir bu? Ruhunu götürdüm xiyarın. Qomu? Qonçu? Mən xatırladım. I thought they were already turned into ashes by that fire. Who would have thought they had turned into yaoguais?
nəsədir, Guamua Guancı, bu ikisi hansısa müqəddəs bir adamı diridir yandırıblar. Bu heç. Onunla şey, bizim bu yanan şey də, bu silah dönüşdüyümüz. Deyir, elə bilirəm ki, onlar ölüblər, əslində ruhlara dönüblər. Yaguaylar, ya deyəcəm də adı nədir? Yaguay. Yaugoy. Nəysə, Yaugoy deyək. Bu Yaugoylar əslində ruhlardır. Əslində ruhlardır. Tak, bu elə deyil, bu daha zordur. Çağırırsam bir dənə dang eləyir, kəllə qoyur. İfsiyon. Tak, bizim bir dənə iskramız var. Gözdə bir dənə iskralayaq. Deməli. Dönüşmələr var. Dönüşmə... Bu nədir? Gəlin belə eləyək. Elə bil ki, azaldır. Daha çox istifadə eləyə bilirik dönüşmələri. Biz hardan gəldik? Biz gəldik buradan. Biz gəldik buradan. İndi biz ora mı gedək? Bura mı gedək? Ha, bura aparır bizi oyun. Yaxşı, onu başa düşdüm. Aparmağını ora aparsın. Buralarda bəlkə altar zadı var save eləməyə. Hoppa. Burada altar yoxdur, zato burada bu var. Bu nə? Biz bunu hər vaxt nəyə görə çırpırıq? Biz bunu niyə çırpırıq? Mən çox pis şeylərim var. After the bell rang, it seems as though the resentment in the depths of the mountain has grown. Forget it. Overthinking won't help. Nəysə, nə deyir, pis təxminlərim var. Üzə gəlmisən, aləmi vurmusan bir-birinə. Deyir ki, sənin bu şeyləri vurmağın, bu yekə zınqrovları vurmağın. Deyir, meşən, pu bilə. Dağın dərinliyində kiminsə qəzəbini oyatdı. Deyir, gedək qalan cındırları məhv eləyək. Gedək save eləyək, ya. Nə qalan cındırları məhv eləyək. Save eləmək lazımdır. Və burada məsəl üçün. Hop. Tax görüm. Hoppa. Dincəlmək. İstirahət. Tax, nə düzəldə bilirik? Hələ ki, heç nə. Yeni reseptlər yox. Magazin. Magazinlə nə ala bilərik? 4000 neçə xalımız var. Bu, yaxşı söhbətdir. Gəlin bunlardan alaq. Hə, bir dənə ala bildik. Bunu da sata bilirik. Hə, bunu sata bilirik. Satdım, getdi. Prosta, gözdə. Gözdə. İnkişaf söhbəti var, gözdə. Mən ruhları nəyə inkişaf etdirə bilərəm? Tisimləri seç. Heç, tisimlər okeydir. Tisimlərdə problem yoxdur. Ruhları gücləndirmək. Bir dənə deyək bunu yaxşı. Güclən... Xiyarın rojasına bax. Amma zordur, deyən. Başqa nə eləyə bilirəm? Nəysə, fəsio, bu qədəm. Gəlin belə eləyək. Gəlin bu bölümü burada saxlayaq artıq. Bölümləri, yəni plus minus 1 saat eləmək istəyirəm. Böyük ihtimal, ardası 40 dəqiqə zədə olacaq bu bölüm. 40 dəqiqə, 45 dəqiqə, nəsə belə bir şey. Mən sizlə burada sağollaşıram. Video rəy yazmağı, like atmağı, dostlarınızla paylaşmağı unutmuruq. Yəqin ki, unutmuruq, hə? Düzdür. Aşağıda var, orada like işarəsi. Orada, tez, uşaqlar. Pauzaya qoyduz, like. Dəstək olmaq üçün kanala. Mən isə sizlə yenə sağollaşıram. Növbəti bölümdə görüşənə dək.